şair, publisist, ssenari müəllifi, kino redaktoru, 1963-cü ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan SSR əməkdar mədəniyyət işçisi, Azərbaycan SSR Dövlət Mükafatı laureatı Sadıqov Fikrət Abbasoğlu 1930-cu il may ayının 30-da Şamaxı şəhərində anadan olmuşdu. Burada ibtidai, Kürdəmirdə isə orta təhsilini aldıqdan sonra Bakıda sənət məktəbini bitirmişdir. Azərbaycan Dillər Universitetinin Filologiya fakültəsində təhsil almışdır. Düşündüm ki, elə Şamaxıda doğulmaq özü böyük şərəfdir. Həm də ki, ona görə sevindim ki, mənim anadan olduğum gün eyni zamanda Öyüd Sabirin anadan olduğu günə təsadüf edir. Bu mənim üçün çox şərəflidir. Elə öz-özümə fikirləşdim ki, mənim tərcümə halım elə buradan başlayır. Ədəbi fəaliyyətə tələbəlik illərində universitet nəşriyyatının buraxdığı Gənclik nəğmələri almanaxında dərc etdirdiyi artist və ana əli şeirləri ilə başlamışdır. Poetik yaradıcılığında bədii tərcüməyə də meyl etmişdi. Yumaq top, Bir parça vətən, Oğul pyesləri, Xırdaca gəlin, Daş balkon, İlk məhəbbət haqqında daha bir hekayə onun qələminin bəhrəsidir. Onu müasir ədəbiyyatımızın söz zərgəri adlandırırlar. Sözün həqiqəti ilə yaşayan şairin sözə sədaqəti ölçüyə gəlməzdir. Xalq şairi Sabir Rüstəmxanlı haqlı olaraq ona deyirdi: Fikrət Sadıq böyük xalq ruhunun qoruyucusu, bu ruhu saf və gözəl, eyni zamanda poetik rənglərlə zənginləşdirən qüdrətli şairimiz Sabir və Hadi poeziyasındakı bədii ictimai siqləti davam etdirən əsl söz ustasıdır. Dərd məni şair elədi, dərdimə məlhəmdir şeir. Ən ağır günümdə mənə ən yaxşı həmdəmdir şeir. Üzündə nur, dilində ah, taliyə bənzir vallah, gah sərasər sevinci, gah başdan başa qəmdi şeir. Söz tapmağın zülmünə döz, söz onda söz olar sözsüz. Onda ki ilkin də o söz, onda ki adəmdi şeir. İnci sözün gəzlərində, sözü işlət öz yerində, Füzulinin kədərində, gör ki nə aləmdi şeir. Gülgün səhər qərib axşam, göydən gələn qüdsi ilham, Sabiri yaşadan eyham, ağrıdır sistəmdir şeir. Beyitlərdən qala quran, zamanla üzbəüz duran, xəyyam ilə badə vuran, hadi ilə dəmdir şeir. Hərdən sussa, qorxma qoça, şeir var, olub, olacaq. Çoxlarına sısqa bulaq, bizlərə hatəmdir şeir. Şeir əyilməz devrana, əsirdir eşqə hicrana, torpaqsa bir doğma ana, göycə möhtəşəmdir şeir. Doğru sözdən qaçırıq biz, çoxdur mərddən namərdimiz, qövr edir çox dərdimiz, yerdə göydə cəmdir şeir. Doğru sözün əsli qılınc, söz qılıncı, misri qılınc, söz də kəsir misli qılınc, inamdan möhkəmdir şeir. Ölkə-ölkə qürbətdaşım, qəlbimə axan göz yaşım, elim, obam, dağım, daşım, çiçəkdir, şəbnəmdir şeir. Dədəm qorxudum qofuzu, dilimizin dadı duzu, bayrağımın ay ulduzu, müstəqil ölkəmdir. Azərbaycan yazıçılarının 7-ci və 8-ci qurultaylarında Azərbaycan Yazıçıları İttifaqı Təftiş Komissiyasının sədri, 9-cu qurultayında İdarə Heyətinin üzvü, Qəbul Komissiyasının və Şirvan filialının sədri seçilmişdir. Azərbaycan Ali Soveti Riyasət Heyətinin fəxri fərmanı, əməkdə igidliyə görə medalı ilə təltif olunmuşdur. Azərbaycan Yazıçılar Birliyində poeziya üzrə məsləhətçi işləmişdir. 2002-ci ildən prezident təqaüdçüsü də olub. Fikrət Sadıq 16 noyabr 2016-cı ildə 86 yaşında Bakıda vəfat etmişdir. Sırğamın qaşı zümrüd, gözümün yaşı zümrüd, sən küslü içindəsən, məni bürüyür ümid, məni bürüyür ümid. Az qalıb, azca qalıb, birinci zümrüd gilə, kipriyimdən damlalar, ümidimi qırma, qırma, ümidimi qırma, qırma.
Sırğamın qaşı yaqut, gözümün yaşı yaqut. Bir kəlməm söz olubmuş, o bir kəlməmi unut, o bir kəlməmi unut. Az qalıb, azca qalıb, yaqutlarım başlayıb yanağımdan axmağa. Məni belə yorma, yorma, məni belə yorma, yorma. Biləyimdə ətri var, yoxsa məndə küsərəm. Qız küsməyi yaman olar, oğlan küsməyi duman. Qız küsməyi tufan. Sırğamın qaşı inci, gözümün yaşı inci. Ayrılıq qubarını yuyar yağır sevinci, yuyar yağır sevinci. Az qalıb, azca qalıb, bulut kiprilərimdən incilərim yağmağa. İnad edib durma, durma, inad edib durma, durma. Biləyimdə ətri